İctimai Nəzarət Koalisiyasının yaranmasının 4 illiyi münasibətilə İctimai Nəzarət Koalisiyasının üzvləri Şəhidlər Xiyabanını ziyarət etdilər. Ziyarət edənlər sırasında müxtəlif sahədə çalışan rəsmilər, media nümayəndələri və könüllü vətəndaşlar da iştirak edirdilər. İctimai Nəzarət Koalisiyasının idarə heyətinin sədri Rasim Məmmədov televiziyamıza müsahibə verərək, bugünkü gündə xalqımızın dahiləri uyuyan bu müqəddəs məkana ziyarət edərək, heyət üzvlərini tək qoymayaraq onlara qoşulan hər kəsə öz dərin təşəkkürlərini bildirdi. Xalqımızın dahilərinin gözəl ruhları gəzdirən və gözəl ruhların dolaşdığı bu məkana xoş gəlmişsiniz. Birinci növbədə xalqımız həmişə dahiləri, tarixi şəxsiyyətləri, ağsaqqalları, böyükləri ilə həmişə gürur duyub, gənclər də o böyüklərə hörmət və ehtiram bəsləməkləri ilə gürur duyub. Ancaq bugün cəmiyyətimizdə görürsünüz, elə şeylər baş verir ki, artıq gürur vermək yox, utanç verici hərəkətlər baş alıb gedir. Küçə söyüşləri, tərbiyəsiz söyüşlər gündəmə gətirir televiziya ekranlarında və sosial şəbəkələrdə nəzarətsiz qaydada olaraq evlərimizdə, ailəmizdə uşaqlarımızın, kiçiklərimizin tərbiyəsini pozan bəzi küçə uşaqlarının televiziyalara çıxması, bəzi küçə uşaqlarının nəzarətsiz sosial mediada istədiyi formada istədiyi fikirləri paylaşması xalqımızın milli dəyərlərinə ziddir, xalqımızın dövlətçilik dəyərlərinə ziddir. Ulu Öndər Heydər Əliyev bizə minlərlə, on minlərlə aforizmlər qoyub, atalar sözü. Yəni o atalar sözü Heydər Əliyevin düşündüyü, fikirləşdiyi fikirlərdir, süzülüb kitablara yazılıb. Əgərlərim, təhsilimizdə kitabların üzündə erməni bayrağının rəngi olmasa, onun içində Heydər Əliyevin aforizmləri olsa, Söhrab Tahirin şeirləri, Məmməd Araz'ın şeirləri və digər dahilərin şeirləri ilə əgər xalqımızın övladlarını mayalandırsaq, deməli şərəfli ləyəqətli xalq olacaq. Yox, Avropadan hərəmiz 500 min manat qrant alıb Avropanın saxta qrantları ilə Azərbaycan xalqının övladlarını yanlış yora aparan bir layihələri həyata keçirib qazanıb və övladlarımızı pozacaqsa bizə belə qrantlar lazım deyil. Biz 4 ildir ki, ölkə prezidentinin çağırışı ilə göydə Allah, yerdə Quran və ondan sonra ölkəmizin Ali Başkomandanının bütün və tövsiyələrini əməl eləyərək 4 il heç bir dövlət qurumundan, heç bir, necə deyim sənə, KİVDF-dən, MİVDF-dən, ictimai sahədən bir qrant almayan və bu boyda əhalini özündə birləşdirən bir təşkilatın rəhbəri olaraq mən demək istəyirəm ki, dünyada düzəlməyən iş yoxdur. Əgər insan düzgün yanaşacaqsa, o iş düzələcək. İnsan düzgün yanaşmayacaqsa, o iş düzəlməyəcək. Ona görə də İnsan faktoru, insan psixologiyası, insan xarakteri əsas vacib şərtdir. Bunları da yaratmaq üçün dövlət elə bir mühit yaradar ki, ölkə başdan ayağa cinayətkar olar. Dövlət elə bir mühit yaradar ki, ölkə başdan ayağa, nə bilim, liberalçılar olar. Və yaxud da ki, digər qəbul olunmayan sahələrə yönələr. Bizim dövlətimiz elə bir siyasi kursdadır ki, elə bir təməl qoyulub ki, biz heç vaxt imkan vermərik ki, bəzi naşı içimizdən çıxan tərbiyəsiz ailələrin böyütdüyü övladların sözləri ilə biz fikirlərimizi, ictimai fikri formalaşdıraq. Bizim ictimai fikrimiz ölkə prezidentinin hər gün televiziyada ailə üzvləri ilə etdiyi açılışlardır və bizim hər gün gördüyümüz ölkədə uzun illər Heydər Əliyevin qurup yaratdığı dövlətdə zırıq şalvarla gəlib, nəsillərini, nəcabətlərini milyardlar, milyonlarla xaricə daşıyan şərəfsizləri ifşa eləməkdir. Bugün biz İctimai Nəzarət Koalisiyası olaraq bura toplaşan hər bir insanın, hər birini fəyalsansa İctimai Nəzarətçisən prinsipinə əməl etdiyinə görə şəhid analarına, yanımda duran milli qəhrəman Samir Xasiyevin anasına, solumda duran əsl qəhrəman 90-cı ildən başına qara yaylıq bağlayaraq 20 yanvarda tankların qarşısına çıxan və o ildən sonra
Bugünkü ifşa olunan bəzi lazımsız insanların dövlət və dövlətçilik, xalq və millət anlamı ilə qoşulub canını verib, həyatını verib, bugün də şərəf və ləyaqətlə bizim sıralarımızda duran Flora xanıma minnətdaram ki, o bizim tədbirlərə gəlib, bizə dəstək olur. Flora xanım gəlib bizim yanımızda durmaqla rüşvətxor, nankor dövlət məmurlarına mesaj verir ki, bax, bizlər buradayıq, bu uşaqların yanındayıq, bunlar yiyəsiz deyil. Bunların ən böyük yiyəsi Ulu Tanrıdır. Ən böyük yiyəsi Mirkazım ağanın oxuduğu Qurandır. Ən böyük sahibi ölkəni idarə edən Ali Başkomandandır. Mən sizlərin hər birinizə təşəkkür edirəm. Çox sağ ol deyirəm. Sıralarımız azdır. Bundan da çox olmalıdır. Sıralarımızda atasını, həyat yoldaşını, Sevi xanım qabağa gəlin, atasını, həyat yoldaşını, əmisini itirən, hələ də cürovluqda olan ailənin ağbirçəyi Sevi xanım, Sevil xanım gəlib buradadır İbrahimova. Burada çoxlu sayda Aybəniz xanım buradadır, şəhid anaları, milli qəhrəman anaları və eyni zamanda Qarabağ qaziləri, xanım Almaz xanım buradadır, Qarabağ qazisi. O xanımlığı ilə Qarabağda qazilik eləyib və Qarabağda döyüşən insanlar buradadır dostlarımız. Saat 12 tamama qədər burada bir-birimizi darıxmamaq üçün ümummilli söhbətlərdən, Ulu Öndərin xatirəsindən, Cənab Prezidentin möhtəşəm qurduğu Azərbaycan dövlətindən və bu dövlət qurula-qurula bu dövlətin qurulmasından istifadə edib ailələrini harınlaşdıran rüşvətxor məmurlardan söhbət açın. Birlik olsun, birləşin. İctimai nəzarətdə birləşin. Nə Milli Şura, nə Xalq Cəhbəsi, nə digər orduxanlar, vidadilər, qurbanlar, hamısı bu xalqın düşmənidir, biləsiniz. Onlar atasını söyəndi, onlar anasını söyəndi, onlar ailəsini atandı, onlar tərbiyəsiz fikirlərlə bizim xalqın tərbiyəsini pozmaq istəyənlərdir. Hamını İctimai Nəzarət Koalisiyasında birləşməyə, hamını İctimai Nəzarətçi olmağa, fəal olmağa çağırıram. Yaşasın Azərbaycan Respublikası, yaşasın İlham Əliyev! Çıxışına davam edən sədr hazırda cəmiyyətdə mövcud olan xoşa gəlməzliklərdən də söz açaraq, xalqın birlik olaraq milli dəyərlərimizi qoruya biləcəyini bildirib. Ulu Öndər Heydər Əliyevin böyük siyasi məktəbindən bəhs edən sədr xüsusi qurur hissi ilə ölkədə müşahidə olan gözəlliklərdən də bəhs etdi. Rasim Məmmədov xalqı cənab prezidentimizin addımladığı yolda ona dəstək olaraq dövlətimizi kənardan atılan daşlardan qorumağa səslədi. Mən Bakı Şəhər Prokurorluğunun şöbə prokuroru Məmməd Əliyevəm, ədliyyə müşaviriyəm. Bu günləri burada iştirak eləməyimin əsas səbəblərindən biri, yəni Dünya Azərbaycanlıların Mədəniyyət Mərkəzi. Mən deyərdim ki, böyük yazarımız bütün yazar sahəsində xarici dövlətlərdən, yəni Azərbaycanın qapısı adlandırıram. Yəni Çingiz Abdullayevin dəvəti ilə gəlmişəm. Cənab Prezidentimiz İlham Əliyevin 4 il bundan öncə ehtiyacdan yarandığı İctimai Nəzarət Koalisiyasının rəhbəri, yəni 60 milyonluq Azərbaycanlılar tərəfindən dünyaya tanınan, hörmətlə, yəni hörmət olunan, diqqətdə saxlanılan Rasim Məmmədovun yəni dəvəti ilə gəlmişəm. Çox böyük qürur hissi keçirəm. Siz bilirsiniz ki, İctimai Nəzarət Koalisiyası cənab prezidentin birbaşa tapşırığı ilə yarandığı üçün bunu xalq dəstəkləyir. Mən bu gün yəqin ki, prokurorluq işçiləri məndən inciməz, mənim həmkarlarım, mən xalqla bir yerdəyəm. Yəqin ki, özləri də bilirlər, Azərbaycan prokurorluğu xalqın bir parçasıdır. Mən də daxil olmaqla. Bu günləri bizim peşə bayramımızla bağlı mən Ulu Öndərin Heydər Əliyevin bir gözəl kəlamını xatırlamaq istəyirəm. O həmişə deyib çıxışlarında ki, mən prokurorluğa inanıram, güvənirəm, arxalanıram. Əlbəttə ki, o bizim kimi, yəni prokurorluğa sadiq prokurorları nəzərdə tutub, mən də bu gün ona min rəhmət deyirəm, onun ziyarətinə gəlmişəm. Eyni zamanda cənab prezidentimiz İlham Əliyevə çox minnətdaram. Mən 7 il onun rəhbərliyi altında dövlət şirkətində işləmişəm. 36 yaşında birbaşa, yəni hazırki dövlət başçımızın özünün imzaladığı zəmanət məktubu ilə prokuror təyin olunmuşam. Yəni mən respublikada ana bilmirəm, o imzanın qarşısında bir kişi dayana bilsin. Yəni hörmətli dövlət başçımız cənab İlham Əliyevdən söhbət gedir. Mən
Eyni zamanda bu peşə bayramımız münasibətilə onu da təbrik edirəm. Ona uzun ömür, can sağlığı. Həmişə 3 oğlumla hal-hazırda Moskvada təhsil alan, orada da siyasətlə məşğul olan oğlum Heydər Əliyevin, oğlum Ağalar Əliyevin, oğlum Cavanşir Əliyevin, yəni adından təbrik edirəm cənab prezidentimizi. Ona uzun ömür, can sağlığı arzulamaqla bərabər 3 oğlumla onun ətrafındayıq. Çox böyük qürur hissi keçirirəm. Bir günləri Ulu Öndərin ziyarətinə gəlmişik. Görürsünüz, nəhəng xalq kütləsi ilə bir yerdə hamı məni tanıyır, hamı hörmətlə anılır. Hətta burada qonşu respublikadan Gürcüstanda İctimai Nəzarət Koalisiyasının rəhbəri də burada iştirak edir, Tengiz Məmmədov. Mən ona da xoş gəlmiş deyirəm. Bunlara baxmayaraq, ancaq mən hər bir ictimaiyyətçini təbrik edirəm. Hər bir ictimaiyyətçinin üzvünü təbrik edirəm. Onlara bu şərəfli fəaliyyətində, yəni Azərbaycan prokurorluğunun cənab prezidentə sadiq bir nümayəndəsi kimi onları təbrik edirəm. Eyni zamanda baxmayaraq ki, bugün Azərbaycan prokurorluğunun əməkdaşları ilə bir yerdə döyürəm. Yəni təbii ki, ürəyim oradadır, ora mənim iş məkanımdır. Mən üzümü tuturam Azərbaycan Respublikasının baş prokurorunun bütün əməkdaşlarına, Bakı şəhər prokurorunun əməkdaşlarına. Yəni bu əziz peşə bayramı günü münasibəti ilə eyni zamanda ictimaiyyətçilərin 4 illik peşə bayram münasibəti ilə hər birini təbrik edirəm. Onlara uzun ömür, can sağlığı. Kollegiyamı bu münasibətlə bir daha təbrik edirəm. Bugünkü ziyarətdə sizi də görməyimizə çox şad olduq. Sizin də fikirlərinizi alaq. Mən də o koalisiyanın ictimai fəaliyam və həm də deyək ki, fəxri üzvüyəm. Və bu gün də bu insanların bura gəlməkdə məqsədi odur ki, birinci növbədə həm bilirsən bayram ənənəsidir də, gözəl bayramdır, İctimai Koalisiyanın ad günüdür, da ki, bir-birini görürlər, bir-birini salamlaşırlar, ümumiyyətlə gəlirlər fəxri xiyabanda, həm Heydər Əliyevin, həm Elçi bəyin, həm deyək ki, başqa ictimai siyasi xadimlərin məzarlarını çox yüksək səviyyədə deyək ki, belə, həm seyir edirlər, həm də ki, ürək sözlərini deyirlər. Çox sağ olun, təşəkkür edirik sizə. Sağ olun, çox sağ olun, sağ olun. Amma Azərbaycan xalqı nümayəndəsi olaraq siz də bugünkü yürüyüşdə iştirak edirsiniz. Sizin də fikrinizi bir vətənpərvər olaraq almaq istəyirik. Azərbaycan xalqını həmişə uzaqlarda görək. Azərbaycan xalqı həmişə yaşayan xalqlardandır. Allah Taala həmişə Azərbaycan xalqını uca eləsin. Bayrağımız həmişə dalğalansın, fəxrimiz olsun. Biz həmişə fəxr eləmişik şəhidlərlə, milli qəhrəmanlarla. Allah uca şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun. Növbəni, insanları görürsünüz və insanlar növbələsin. Bugün biz mənəvi borcumuzu yerinə getirmək üçün ilk öncə Ulu Öndər Heydər Əliyevin və orada uyuyan digər ziyalılarımızın və şəhidlər xiyabanda uyuyan şəhidlərimizi ziyarət etdik. Çünki bizim qəlb yaramız qəlbimizdədir. Bizim əzizlərimiz elə qəlbimizdədir. Onları anmaq üçün özəl günlərə, xüsusi günlərə ehtiyac yoxdur.